Şəhid Elnur Sadıqov 2001-ci ildə Cəlilabad rayonunun Təzəkənd kəndində dünyaya gəlib. Hələ orta məktəbdə oxuduğu dövrdə cüdo idman növü ilə məşğul olaraq müxtəlif yarışlarda qabaqcıl yerlər tutmaqla diplomlara layiq görülüb. O hərbidə də olduğu dövrdə öz uğurları ilə seçilən əskərlərdən olub. Dəfələrlə xidmət etdiyi hərbi hissədə qüsursuz xidmətə görə müxtəlif hədiyyə və fəxri fərmanlara layiq görülüb. 44 günlük vətən müharibəsi başlananda isə 15 aydı ki, hərbi xidmətdəydi. Cəbhənin şimal istiqamətində gərgin döyüşlərdə iştirak edən Elnur ayağından güllə yarası alaraq xəstəxanaya yerləşdirilib. Lakin 3 günlük müalicədən sonra öz təkidi və istəyi ilə yenidən döyüşlərə qatılıb. Oktyabrın 16-sında Ağdərə istiqamətində gedən gərgin döyüşlərdə düşmən gülləsinə tuş gələrək qəhrəmancasına şəhid olub. İndi ailə üzvləri Elnurun qəhrəmanlıqlarla dolu, az, lakin şərəfli həyat yolu ilə fəxr edirlər. Elnur mənim həm şairdim olub, həm bacım oğludur. Elnurun uşaqlıqdan onda vətənpərvərlik, onda vətən sevgisi, ermənilərə qarşı, ermənilərin azərbaycanlılara qarşı soyqırım etmələri, Xocalı faciəsində və digər şəhərlərin, rayonların alınmasında etdikləri nankorluq, soyqırımlar onu uşaqlıqdan əsəbləşdirirdi, onu hiddətləndirirdi. Ona görə də o müharibə 27 sentyabrda müharibə başlayanda o özünün ermənilərdən qisas alma niyyətini həyata keçirməyə başladı. Elnur Tərtərdə qulluq edib. Döyüş vaxtıdır, döyüşə gedir. Gözü kəşfiyyatçı olub. Döyüşü sıxdakı gündən döyüşdə iştirak edib. Evə də məlumat verməyib. Daha doğrusu, harada döyüşdə olduqların heç vaxt bizə bilindirməyib. İndi bilmirəm, kəşfiyyətdə olduğuna görə, yoxsa nəyə görəsə, heç vaxt bizə məlumatlandırmayıb. Harada, nə yerdə, harada vuruşduğunu heç vaxt bilməyib. Beləyəm ki, birə-bir evladım var. Gedib vətən yolunda, torpaq yolunda şəhid olur. Bütün günümüz bir yerdə keçir. O, mənim öz qardaşım oldu. O, mənim ev qardaşım oldu. Həmişə onunla fərq edəmişim. Nə qədər indi üzülsək də, bir o qədər də fərq edir ki, bizim qardaşımız özə biləcək. Mən onunla heç ailəmizi belə mən cümlələrim deyə bilmirəm. Yəni, mənlə axırın zəfə zəng edəndə onun necə olduğunu soruşdum. Dedə ki, yəni, o haqda mən heç sən demirdə, bir də özüm bilirsən ki, burada vəziyyət necə. Yəni, onun ən böyük arzusundan biri o idi ki, qalıb hərbidə işləmək istəyir. Yəni, nəsib olmadı. Allahın sevdiyi bəndəsi ki, Allah onun yanına çəkib, o zirvəyə uzaqdı. Elnur mənim xalam oğludur. Çox qürur verici bir oğul idi. Allah ona rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı.